Xocalı qurbanlarının xatirəsi qonşu Gürcüstanda da anılıb. Bu münasibətlə paytaxt Tbilisi'də sərgi təşkil edilib. Tədbirdə çıxış edənlər bildiriblər ki, 31 il öncə Xocalıda baş verənlər insanlığa qarşı törədilmiş cinayətdir. Xocalıda dinc insanlar, yaşlılar, qadınlar, uşaqlar terrorun qurbanı oldular. Postsovet məkanında çox münaqişələr olsa da, uşaqların bu cür kütləvi öldürülməsi faktı heç yerdə yoxdur. 2020-ci ildə Azərbaycan dövləti öz torpaqlarını işğaldan azad etdikdən sonra Xocalıda törədilən vəhşiliklərə bənzər qətliamların başqa yerlərdə də olduğu məlumatlarını alırıq. Bu hadisənin üzərindən nə qədər vaxt keçdiyinin heç bir önəmi yoxdur. Törədənlər beynəlxalq səviyyədə məsuliyyətə cəlb edilməlidirlər. Dünya ictimaiyyəti də Xocalıda bu dəhşətlərin cəzalandırılmasını tələb etməlidir. Gürcüstanın tanınmış rejissoru, politoloq Tengiz Tixlava isə soyqırımını törədən cinayətkarların hazırda Ermənistanda yüksək vəzifələrdə olduqları ve hele de cezalandırılmadıklarını dikkate çatdırıb. Xocalıda soyqırımı törədənlər etdiklərinin gizli qalacağını düşünürdülər. Ancaq belə olmadı. Hər kəs həm törədənlərin kimliyini, həm də törətdikləri vəhşilikləri bilir. Azərbaycanın ərazi bütövlüyünü bərpa etməsi bu insanlığa sığmayan vəhşilikləri törədənlərin də bir gün cəzalandırılacağına ümid verir. Onların cəzalandırılması bu cür halların təkrar olunmaması üçün digərlərinə də nümunə olacaq. Qeyd edək ki, soyqırımı qurbanlarına həsr olunmuş sərgidə Litvalı rejissor Andreas Brokasın Xocalı qırğınından söz açan və Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə Xocalıya ədalət təbliğat kampaniyası çərçivəsində hazırlanmış Sonsuz Dəhliz sənədli filmi nümayiş etdirilib.